Salam, Kanal 13-ün efirində xəbərləri baxırsınız. Gəncədə 2018-ci ilin iyul hadisələri ilə bağlı həbs olunmuş şəxslərin ailə üzvləri Şəhər İcra Hakimiyyətinin binası qarşısında etiraz aksiyası keçiriblər. Aksiya zamanı heç kim saxlanılmayıb. Gəncədə 2018-ci ilin iyul hadisələri ilə bağlı həbs olunmuş şəxslərin ailə üzvləri Şəhər İcra Hakimiyyətinin binası qarşısında etiraz aksiyası keçiriblər. Valideynlər övladlarının həbsini qanunsuz və saxta hesab edir və onların azad olunmasını tələb edir. Onlar iddia edirlər ki, övladları amansız işgəncə və təhqirlərə məruz qalıblar. Polis əməkdaşları toplaşanların ərazini tərk etməsini tələb ediblər. Prokurorluq var, apellyasiya məhkəməsi var, ora şikayət edin deyərək etirazçıların ərazidən uzaqlaşdırılmasına çalışıblar. İştirakçılar aksiyanı Gəncə şəhər Nizami rayon polis idarəsinin binası önündə davam etdirməyə çalışıblar. Onların qarşısına çıxan polis əməkdaşları aksiyanın qanunsuz olduğunu və ictimai asayişi pozduğunu bildiriblər. Polis valideynləri uzaqlaşdırmağa başlayıb və həbs olunmuş uşaqlarının portretlərini onların əlindən alıb. Aksiya zamanı heç kim saxlanılmayıb. Mənim oğlum da oradadır, tutulubdur. 3 uşağı var, Aydın Rüstəmov, 3 körpə uşağı var. Moskvadan gəlib, 8-i gəlib, onu da skamekadan istirahat edəyən yerdə 7 gündən sonra gəlib aparıblar. Balalarımız var, o əl boyda uşaq böyüyənə kimi bizimkilər 24-25-30 yaşında balalarımız türmədə işgəncəyə məruz qalıb. İşgəncə ilə, döyüşlə, söyüşlə tutulub, günahsız yerə balalarımız yatır. Ay hörmətli prezidentimiz, əl boyda uşağın qayğısına yox, o böyüyüb bizim balalarımızın yerinə çatana kimi. Amma bizim balalarımız sağlam, ağırlı, kapalı, balalarımız türmədə yatır, nəyə görə, səbəb nədir? Artıq dərəcədə baxın o balalara, görün onlar, o əl boyda uşaq böyüyənə kimi, gün kimi balalarımız bizim türmədə işgəncəyə məruz qaldı. Düz keçinin başından götürüblər, üzünün saqqalına qurban gedir mənim uşağım, mənim uşağım namaz qırır. Bir uşağı tutanda, bir cinayətkarı tutanda, ümumiyyətlə polis orqanları, Gəncə 500 metr aramız var, Gəncə nə böyük şəhərdir ki? Deyirəm ki, bu gənclərin, deyirsiniz, gənclər gələcəyimizdir, hansı gənclər? Zorakarığa məcbur qalan gənclər, döyülən gənclər, sisteminin qanunun keşində duran sistemlərin döydüyü gənclərdən siz deyirsiniz gələcəyimizdir. Mən oğlun anasıyam ki, ya Hüseyin deyən oğlun anasıyam, mən oğlun anasıyam ki, Allah əkbər deyən oğlun anasıyam, mən oğlun anasıyam ki, Məzrət Yusuf çəkdiyi əzəblə, zindanda çəkdiyi əzəb oğlun anasıyam, mən oğlun anasıyam ki, Allahın yolu tutub, alnını möhrə vurub, ya Hüseyin Allah əkbər deyən, namaz qılan oğlun anasıyam. Günahkarlar bıraxılır, ölən də bilir, öldürən də bilir. Ay, bütkü, hey İlham Əliyev, xaş edirik, panaları fəryadına səs verir. Sizin burada yığılmağınız qanunsuzdur. Mən orqanlar var. Apellyasiya məhkəməsi var. Baş prokurorluğu var. Həbsdə olan jurnalist Əfqan Muxtarlının səhhəti pisləşib, əsasən onun gözlərində güclü ağrılar olduğu bildirilir. Bu barədə Əfqanın həyat yoldaşı Leyla Mustafayeva öz Facebook səhifəsində yazıb. Həbsdə olan jurnalist Əfqan Muxtarlının səhhəti pisləşib, əsasən onun gözlərində güclü ağrılar başlayıb. Bu barədə o, bugün həyat yoldaşı Leyla Mustafayevaya telefon edərək bildirib. Leyla Mustafayeva Facebook səhifəsində yazıb ki, Əfqanın uroloji müalicəyə də ehtiyacı var. Onun sözlərinə görə penitensiar xidmət bir dəfə də olsun onu tibbi müayinədən keçirməyib, baxmayaraq ki, Əfqanda şəkər və hipertaniya da var. O xatırladıb ki, hakimiyyət Əfqan Muxtarlının Gürcüstanda oğurlanıb qaçırdığını etiraf etməyib. Əgər burada ona bir şey olarsa, siz məsuliyyəti öz üzərinizdən götürə bilməyəcəksiniz, deyə Leyla Mustafayeva bildirib.
Xatırladaq ki, araşdırmaçı jurnalist Əfqan Muxtarlı 2017-ci ilin mayında Tbilisidə oğurlanaraq gizlicə Azərbaycana gətirilib. Onu qaçaqmalçılıq, sərhədli qanunsuz keçmək, sərhədçiyə qarşı zorakılıq tətbiq etməkdə ittiham edərək 6 il azadlıqdan məhrum ediblər. Avropa Parlamenti, Beynəlxalq Hüquq Müdafiə Təşkilatları, Amnesty International Əfqan Muxtarlını vicdan məhbusu kimi tanıyıblar. Aprelin 16-sında Sultəpə qəsəbəsində quduz itin 4 yaşlı Hüseynin üzünü parçalamasından sonra müvafiq qurumlar diqqəti bu hadisəyə yönəldib. Hüseynin atası hadisənin təfərrüatlarını danışıb. Aprelin 16-sında Sulutəpə qəsəbəsində quduz itin 4 yaşlı Hüseynin üzünü parçalamasından sonra müvafiq qurumlar diqqəti bu hadisəyə yönəldib. Heydər Əliyev Fondu və Binəqədər Rayon İcra Hakimiyyəti məsələni nəzarətə götürüb ailəyə müvafiq köməklik edilib. Lakin uşağın atası Qismət Məmişovun əsas istəyi yəsiz itlərin küçələrdən yığışdırılmasıdır. Qismət Məmişov bildirib ki, hadisə vaxtı oğlu Hüseyn həyətdə çəpərin kənarında oturub, çəpərin digər tərəfində oturan həmyaşıdı qonşu uşaqla söhbət edilmiş. Evin hasarı olmadığı üçün it qəfildən həyətə girib və Hüseynin üzündən yapışaraq bir neçə metr sürüyüb. Qonşuların səs-küyündən sonra it uşağı yerə ataraq qaçıb. Qismət Məmişov bildirir ki, Hüseyn ilk olaraq Xocəsən uşaq xəstəxanasına gətirilib. Oradan isə təcili tibbi yardım maşını ilə Semaşqaya aparılıb. Burada isə lazımi bütün müayinələr aparılıb, quduzlu qərəhinə peyvənd vurulub, Hüseyn üzündən əməliyyat olunub, itin parçaladığı hissələr tikilib. Atasının sözlərinə görə həkimlər uşaqla bağlı konkret bir proqnoz deyə bilmirlər. Deyirlər ki, itin öldüyü gündən 40 gün gözləməli ki, ondan sonra quduzluğun keçib-keçmədiyi bəlli olacaq. İt uşağı dişləyəndən 3 gün sonra təkrar gəlib bizim həyətdə ölüb, deyə Qismət Məmişov bildirib. Oturduğu yerdə, həyətdə, qonşunun uşağı ilə oynayanda eyni yaşdadır. İt də gəlib qəfildən, uşağın üzündən tutub, dartıb, 3-4 metr dartıb, uşağı götürüb aparıb. Uşaq da halın zadı itib, qışqırığa zadı səsə köyə, it də atıb yerə, çıxıb gedib də, it atıb, uşağı qoyub, qışqırığa, qaçıb çıxıb gedib. Həkimlər dedi, 3 gündən sonra it öləcəksə, 1-2 quduz, 3 gün keçən kimi it də öldü. Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında bir qrup heyvansevər aksiya keçirib. Etirazçılardan biri deyir ki, itlərin hücumu ilə bağlı qəsdən şişirdilmiş məlumatlar yayılır. Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında bir qrup heyvansevər aksiya keçirib. Onlar heyvanların hüquqlarının qorunmasını, itlərin küçələrdə sərbəst gəzməsini, peyvəndlənmiş itlərin yenidən küçələrə buraxılmasını tələb ediblər. Valideynlər uşaqlarını düzgün tərbiyə etmirlər. Uşaqları itlərlə qorxutmaqlarına son versinlər. İtlər insanlardan qorxur. Onların içində aqressivləri də var, amma itləri küçələrdən yığmaq olmaz, deyə aksiya iştirakçıları əlavə edib. Heyvansevərlər mətbuatı itlərin hücumu ilə bağlı məlumatları görə qınayıblar. Onlardan biri deyir ki, itlərin hücumu ilə bağlı şişirdilmiş məlumatlar yayılır. Heyvansevərləri Bakı Şəhər İcra Hakimiyyətinin əməkdaşlarından heç kim qəbul etmək istəmir. Etirazçıların sözlərinə görə İsrafil adlı İcra Hakimiyyəti nümayəndəsi onlara rəsmi qaydada müraciət etmələrini tövsiyə edib. Bu cavab etirazçıları razı salmadığına görə onlar etirazlarını davam etdirəcəklərini bildiriblər. Başım işləmir. 162 sayılı orta məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar edən Elina Hacıyevanın ölümü ilə bağlı açılan cinayət işinə Vəkillər Kollegiyası dəstək olub. Elinanın anası vəkillə təmin olunub. 162 sayılı orta məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar edən Elina Hacıyevanın ölümü ilə bağlı açılan cinayət işinə Vəkillər Kollegiyası dəstək olub. Elina Hacıyevanın anası Sevil Hacıyeva özlərinə vəkil tutmaq üçün maddi imkanlarının olmadığını bildirmişdi. Bundan sonra Vəkillər Kollegiyası rəyasət heyətinin sədri Anar Bağırov valideynləri kollegiyaya çağıraraq onlara pulsuz hüquqi yardım edəcəklərini bildirib. Bu iş üçün onlara bir neçə vəkil köməkliyini təklif edib. Yaxın günlərdə ailə vəkil Emin İsayev ilə müqavilə bağlayaraq hüquqi prosedura başlayacaqlar. Qeyd edək ki, Elina Hacıyevanın intiharı ilə bağlı cinayət işi açılıb, hazırda Bakı Şəhər Prokurorluğu bunda istintaq aparılır. Əldə etdiyimiz məlumata görə hazırda tək təqsirləndirilən şəxs həmin məktəbin direktoru Sevinç Abbasovadır. Ukraynada bültenlərin 95%-dən çoxu sayılıb. İlkin nəticələrə görə Vladimir Zelenski böyük fərqlə irəlidədir.
Ukraynanın Mərkəzi Seçki Komissiyası ölkədə keçirilmiş prezident seçkisində səslərin 95.73%-ni hesablayıb. Hesablamanın yekununa əsasən namizəd Vladimir Zelenski 73.15% ilə liderlik edir. Onun rəqibi hazır ki, prezident Petro Poroshenko isə səslərin 24.52%-ni toplayıb. Eyni zamanda Mərkəzi Seçki Komissiyasının sədri müavini Yevgeni Radchenko nəticələrin aprelin 30-da açıqlanacağını bildirib. Radchenko qeyd edib ki, elektron protokollar əsasında seçkilərin ilkin nəticələri 2-3 günə bəlli olacaq. Qanuna əsasən, Mərkəzi Seçki Komissiyası seçkinin rəsmi nəticələrini 2019-cu il mayın 1-dən gec olmayaraq açıqlamalıdır. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.